Bugün Bakı Apellyasiya Məhkəməsində Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublunun verdiyi apellyasiya şikayətinə baxılıb. Tofiq Yaqublu Milli Şuranın 19 oktyabr aksiyası zamanı saxlanılıb. Nəsimi rayon məhkəməsi ona inzibati xətalar məcəlləsinin 513 və 513.1-ci maddəsi üzrə 30 gün həbs cəzası kəsib. Apellyasiya məhkəməsi ilkin instansiyanın qərarını qüvvədə saxlayıb. Sizin də məhkəmədə iştirak edirdiniz, gördünüz ki, hakim qanunu qüvvədə təsadəti təmin eləmədi və Tofiq Yaqublunu yenidən həbsdə saxladı. Sadəcə son məhkəmə bitəndən sonra ata ilə görüşmək istədim, ona icazə vermədilər. Mən onsuz da onu həbsxanada şu arxasında görəm və 5 dəqiqə görəm. Mənim heç olmasa burada bir şansım olurdu ki, onu bir canlı görüm və ona toxuna biləm. Ona imkan vermirlər və adamla görüşmək bu qədər əngəlli olmamalıdır. Cinayətkar deyil, qatil deyil, canlı deyil, terrorist deyil. Bu nə münasibətdir? Zatən inzibati həbs onların saxlama təşkilatı rəisi öz kafasına görə hərəkət edir, o müəyyənləşdirir. Ailədə kim görüşəcək, kim görüşməyəcək, kimə icazə veriləcək, hər şey limitli. Ona zaten anlamıram. Burada da bu münasibət, bu nə münasibət? Başa düşürək, o zaten tutmuşsunuz, bilirik nəyə görə də tutmuşsunuz, amma bu qədər də olmaz. Bari heç olmasa müəyyən şeylərdə güzəştə gedin ki, gələcəkdə biz də sizə nəyəsə güzəştə gedə bilək. Bu qədər. Tofiq Yaqublunun qızı Nigar Həzi məhkəmə prosesinin sonunda xoşagəlməz hadisə baş verdiyini bildirib. Belə ki, o atası ilə görüşmək istəyərkən ona ciddi cəhdlə mane olublar. Nigar görüşmək istəyirdi, qoymurdular. Nə hansı əsasına? Məndən onu onlardan soruşdu, nə əsasına? Allah, sizə zəhəl. Həbs onların saxlama təcrübəxanası rəisinin məntiqinlə fikirləşəndə o kimdir ki, mənə o müəyyənləşdirir ailədən kim görüşməlidir, kim görüşməməlidir. Mənim günahımdır, mənim ailəmdən 2 nəfər orada həbsxanadadır. Bu dəfə görüşmüsən, olmaz keç o dəfə gələrsən. Onlarla da sonra ayrıca danışacaq biz bu məsələni. Elə bildin, nə köçürdürüz? Linebet, dünya üzrə ən yaxşı idman məcunları ətrafında yaradılmış yeni online bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosiped yarışlarından qaydasız döyüşlərə, futboldan xokkeyə kimi özünə idman həqiqi bilicisi sayırsansa, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linkə tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100%-lik bonus əldə edir.